Azərbaycan Prezidenti İlham Əliyev Şuşada keçirilən Xarı Bülbül Festivalında çıxış edib. Birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva da Şuşada Cıdır düzündə təşkil olunan Xarı Bülbül Musiqi Festivalına qatılıblar. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Əziz dostlar, bugün ölkəmizin tarixində əlamətlər bir gündür. Uzun fasilədən sonra Cıdır düzündə hər birimiz üçün müqəddəs olan Şuşada Xarı Bülbül Festivalı keçirilir. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Biz bu günü səbirsizliklə 30 il gözləmişik. 30 il vətən xəsrəti ilə yaşamışıq. 30 il ədalətsizliklə barışmalı olurduq, amma barışmırdıq. Və hər dəfə deyirdik ki, bu vəziyyətlə biz heç vaxt barışmayacaq. Nəyin baxasına olursa olsun, öz doğma torpaqlarımızı işğalçılardan azad edəcəyik və bunu etdik. Bu il uzun fasilədən sonra birinci dəfə keçirilən Xarı Bülbül Musiqi Festivalı şəhərlərimizin əziz xatirəsinə həsr olunur. Biz bu günü bizim qəhrəman hərbçilərimizə borcluyuq. Azərbaycan xalqına borcluyuq. Xalq birləşdi, xalq həmrəlik göstərdi, bir yumruq kimi birləşdi və bu qələbəni Azərbaycan xalqı qazandı. Bu bizim hamımızın qələbəsidir. Mən xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad eləyək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz bu gözəl ənənəni bərpa etdik və bundan sonra Xarı Bülbül Festivalı Şuşada hər il keçiriləcək. Bu ilki festival Azərbaycanda yaşayan xalqların nümayəndələrini əhatə edir. Bugünkü festivalda ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri çıxış edəcəklər. Bu tövsiyəni festivalın təşkilatçısı olan Heydər Əli Fonduna mən vermişdim. Çünki vətən müharibəsində Azərbaycanda yaşayan bütün xalqların böyük payı vardır. Vətən müharibəsi bir də onu göstərdi ki, Azərbaycanda yaşayan bütün xalqlar dostluq, qardaşlıq, həmrəylik şəraitində yaşayır. Və bu 44 günlük müharibə bir də onu göstərdi ki, ölkəmizdə milli birlik, milli həmrəylik vardır və təsadüfi deyil ki, birinci festivalda Azərbaycanda yaşayan xalqların nümayəndələri çıxış edəcəklər və bir daha biz bütün dünyaya buradan, Şuşadan, qədim torpağımızdan mesaj veririk. Ölkələr belə inkişaf etməlidir. Ancaq çox konfessiyalı, çox millətli ölkələrdə, cəmiyyətlərdə inkişaf olur, birlik olur, milli həmrəlik olur, sülh olur. Biz dünyanın müxtəlif yerlərində baş verən hadisələri izləyirik, görürük və deyə bilərəm ki, bir neçə il bundan əvvəl bugün mövcud olan vəziyyəti görürdük. Ona görə həm ölkə daxilində, həm beynəlxalq müstəvidə, o cümlədən ölkəmizdə keçirilmiş çoxsaylı tədbirlərdə multikulturalizmi təbliğ edirdik.
müxtəlif xalqların birgə yaşayışını təbliğ edirdik və deyirdik ki, bu mümkündür. Azərbaycanın timsalında deyirdik ki, bu mümkündür. Və göstərirdik, öz təcrübəmizi bölüşürdük, öz fikirlərimizi bölüşürdük. Və hesab edirəm ki, bizim bu səylərimiz nəticə verdi. Çünki bugün dünyada bu məsələ ilə bağlı daha dəqiq təsəvvür vardır. 44 günlük müharibə Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Azərbaycan tam qələbə qazandı. İşğalçıları qədim Azərbaycan torpaqlarından qovdu və bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdı. 44 günlük müharibə bizim şanlı tariximizdir. 44 günün hər bir günü qəhrəmanlıq dastanıydı. Hər bir gündə biz şəhidlər verirdik, qan töküldü və irəliyə gedirdik. Hər gün biz irəliyə gedirdik. 44 gün ərzində bir gündə olmayıb ki, biz geri addım ataq. Ancaq irəli gedirdik. Şəhidlər verərək, qan tökərək, xalqımız birləşərək, birləşib və bu qələbəni biz şərtləndirdik. 300-dən çox şəhər və kənd döyüş meydanında işğalçılardan azad edildi və Şuşanın alınmaz, qalanın alınması ayrıca bir qəhrəmanlıq dəstanıdır. Şuşada olan hər bir insan və artıq Şuşaya gələn Azərbaycan vətəndaşları görürlər ki, Şuşanı götürmək, işğaldan azad etmək böyük qəhrəmanlıq, şücaət, fədakarlıq tələb edirdi. Bizim qəhrəman hərbçilərimiz bu sıldırım qayalara dırmaşaraq Əlbəyhə döyüşdə Şuşanı işğalçılardan azad etdi. Baxmayaraq ki, işğalçılar bizə qarşı tanklardan, toplardan atəş açırdılar. Biz Şuşa uğrunda gedən döyüşlərdə şəhidlər verdik. Ancaq bizi irəliyə aparan milli ruh bu qələbəni təmin etdi. Şuşanın azad olunması faktiki olaraq Ermənistan ordusunun və Ermənistan dövlətinin çökməsi deməkdir. Çünki ondan bir gün sonra Ermənistan məcbur olub bizim şərtlərimizə əsasən formalaşmış kapitulyasiya aktına imza atıb və biz bir güllə atmadan Laçın, Kəlbəcər və Ağdam rayonlarını geri qaytardıq. Təsadüfi deyil ki, Şuşanın azad edilməsi günü 8 noyabr günü Azərbaycanda rəsmi dövlət bayramı elan edildi, zəfər bayramı elan edildi və hər il bu bayramı biz qeyd edəcəyik. Şuşa Azərbaycan xalqının milli sərvətidir. Bu yaxınlarda Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi bunu bir də göstərir. Şuşa qədim Azərbaycan şəhridir. Gələn il biz Şuşanın 270 illiyini qeyd edəcəyik. Pənah Əli Xan 1752-ci ildə Şuşanın təməlini qoyub və o vaxtdan işğal dövrünə qədər həmişə Azərbaycanlılar bu şəhərdə yaşayır. Və nə qədər ermənilər çalışsalar da Şuşadan Azərbaycan ruhunu silə bilmədilər. Bəli, binalar dağıdıldı. Məscidlərimiz mənfur düşmən tərəfindən dağıdıldı. Tarixi abidələrimiz dağıdıldı. Ancaq Şuşa Azərbaycan ruhunu qoruya bildi. Şuşa 28 il yarım əsarətdə idi. Ancaq əyilmədi, sınmadı. Öz ləyaqətini qorudu. Milli ruhunu qorudu. Azərbaycan ruhunu qorudu. Və əminəm ki, siz, əziz dostlar, bax buraya bir çoxlarınız işğaldan sonra birinci dəfə gəlirsiniz. Bunu görürsünüz, bunu hiss edirsiniz. Mən artıq üçüncü dəfədir Şuşadayam və demişəm ki, hər dəfə bura gələndə burada qalmaq istəyirəm. Buradan ayrılmaq istəmirəm. Şuşanın özünə məxsus aurası var. Dünyada Şuşaya
benzer şehir ben görmemişim. Belki de yoktur. Ve bugün Azad Şuşa'da biz yığışmışıq. Uzun fasileden sonra bugün Cıdır Düzü'nde Azerbaycan muğamı seslenecek. Uzun fasileden sonra biz Şuşa'da bu güzel musiqi bayramını qeyd edəcək. Bugün sözün əsl mənasında musiqi bayramıdır. Bəli, biz 8 noyabrda Şuşa'ya döyüşərək, vuruşarak, qan tökərək qayıtmışıq. Ancaq bugün Azərbaycan mədəniyyəti, Azərbaycan mədəniyyətinin görkəmli nümayəndələri Şuşa'ya qayıdıblar. Və bu qayıdış reallıqdır və bu reallıqla hər kəs hesablaşmalıdır. Bundan sonra biz Şuşa'da əbədi yaşayacağıq və Şuşa'nın bərpa edilməsi artıq başlanmışdır. Verilən göstərişlər yerinə yetirilir. Artıq yuxarı Gövhər ağa məcidi təmir edilib və sabah orada bayram namazı qılınacaq. Festivalın məhz Ramazan bayramı ərəfəsində təşkil edilməsi də təsadüfi deyil. Biz öz dini, milli, mənəvi köklərimizə bağlı olan xalqıq. Əks təqdirdə heç vaxt biz işğala son qoya bilməzdik. Biz bütün bu illər ərzində bir amalla yaşamışıq. Torpaqları azad edək, ədaləti bərpa edək, milli ləyaqətimizi qoruyaq və buna nail olduq. Və bugünkü tədbir bir daha onu göstərir ki, biz Şuşaya qayıtmışıq və bundan sonra əbədi yaşayacaq. Və bərpa işləri başlayıb, mən artıq qeyd elədim, yuxarı Gövhər ağa məcidi artıq təmir olunubdur. 5 il bundan əvvəl Cocuq Mərcanlı işğaldan azad olunandan sonra orada mən Şuşa məcidinin bənzəri olan məcidi tikdirdim. Və o vaxt məcidin açılışında demişdim ki, gün gələcək, biz Şuşada məcidləri bərpa edəcək və yeni məcidlər tikiləcəkdir. Və bugün Ramazan bayramı ərəfəsində Şuşada yeni, möhtəşəm məcidin təməli qoyuldu. Bugün ermənilər tərəfindən qurudulmuş Natavan Hanqızı bulağından su gəldi. Bütün bunlar böyük rəmzi məna daşıyır. Bax, bizim qayıdışımız budur. Biz Şuşanı quracaq, bərpa edəcəyik. Mənfur düşmən isə Şuşanı dağıdırdı. İndi siz indi burada olan vətəndaşlar, dostlar görəcəksiniz, indi gəzəcəksiniz, görəcəksiniz. Hansı dağıntılara Şuşa məruz qaldı. Amma yenə də deyirəm. Biz Şuşamızı, Ağdamımızı, Cəbrayılımızı, Füzulümüzü, Zəngilamızı, Qubadlımızı, Laçınımızı, Kəlbəcərimizi qəlbimizdə yaşatmışdıq. Dağılmış məscidləri biz bərpa edəcəyik, amma o məscidlər bizim qəlbimizdə ucaldılmışdır işğal dövründə. İndi isə biz burada, Cıdır düzündə, hər bir Azərbaycanlı üçün müqəddəs olan yerdə yığışmışıq və bu musiqi bayramını, bu birlik bayramını, bu qayıdış bayramını, bu ləyaqət bayramını qeyd edirik. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan!